Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Prezident İlham Əliyev dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin əmək haqlarının artırılması haqqında sərəncam imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Sərəncama əsasən Azərbaycan Respublikasının dövlət büdcəsindən maliyyələşən aşağıdakı təşkilatlarda çalışan rəhbər və digər işçilərin aylıq vəzifə maaşları 2022-ci il yanvarın 1-dən orta hesabla 20% artırılıbdır. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti və aparatı Gəncə bölməsinin aparatı 2. Heydər Əliyev Mərkəzi 3. Azərbaycan Milli Ensiklopediyası Elmi Mərkəzi 4. Azərbaycanda Atatürk Mərkəzi 5. Azərbaycan Respublikasının dövlət arxivləri və onların filialları rayon dövlət arxivləri 6. Azərbaycan Respublikasının narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə dövlət komissiyasının daimi fəaliyyət göstərən işçi qrupu 7. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi 8. Azərbaycan Respublikasının Prezidenti yanında Elmin İnkişafı Fondu 9. Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin aparatı 10. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi yanında Maliyyə Elm Tədris Mərkəzi 11. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elm Metodiki və İxtisas Artırma Mərkəzi 12. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Dövlət Film Fondu 13. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin tabirliyində fəaliyyət göstərən Qubo şəhərində soyqırımı memorial kompleksi 14. Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyinin Milli Aerokosmik Agentliyinin aparatı 15. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi və Məhkəmə Psixiatrik Ekspertiza Mərkəzi 16. Azərbaycan Respublikası Təhsil Nazirliyinin Ərazi Maliyyə Hesablaşma Mərkəzi 17. Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin Milli Kulinariya Mərkəzi 18. Azərbaycan Respublikası Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin tabeliyində Mənəvi Dəyərlərin Təbliği Fondu 19. Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyindəki Bakı Şəhər Məktəbə qədər Təhsil Müəssisələri və Uşaq Evləri İdarəsi. 20 İcra Hakimiyyəti Orqanlarının nəzdindəki mərkəzləşdirilmiş mühasibatlıq.